şəxsi tanıyırsınız? Mehmandır, bəli. Bilirsiniz, bu Qaraçuxurdan namizədlər olan arasında. Bəli, bəli. Bəs bu şəxsi tanıyırsınız? Xeyr. Bu şəxsi tanıyırsınız məsələn? Ha, o blogerdir, bir də onu tanıyıram. İnternetdə. Bilirsiniz? Adı, bilmirəm, yadımdan çıxıb şəxsən, bilmirəm, tanımıram. Bəs bu şəxsi? Mehman, ha, mehman familiyası yadımdan çıxıb. Bəs bu şəxsi tanıyırsınız mı? Yox, qoyuşu, onu sanırım. Bu şəxsi tanıyırsınız? Tanıyıram, ha. Kimdir bu? Bu adı yadımda deyil, ancaq tanıyıram. Bu tutulmuş doğulan odur. Bəs bu kimdir, bunu tanıyırsınız? Bu da çoban uşaqdır. Mən o qədər görməmişəm bunun sonunda. Hə, tanım. Gözüm. Bu şəxsi tanıyırsınız? O jurnalist Elmar Hüseynov deyil bu. Budur. Bəs bu şəxsi tanıyırsınız bu şəxsi? Yox, onu tanımıram. Dünənləri mən şəxsən neçə insan tanıdımsa hamısı Mehman Hüseynova səs verdi. Tanıdığım adamların əksəriyyəti idi. Amma o gedən biz tanımırıq. O coşmuşdu kimdir? Onu tanıyan adam yoxdur burada. Amma bunun hamısı görsən, əlləm qəlləmdikdi. Bunun hamısı fırıldaqdı boşda nərdə. Bəs bu şəxsi tanıyırsınız? Yox. Bəs bu şəxsi tanıyırsınız? Bu George Qafarovdur, bu da jurnalist Mehman Hüseynovdur. Bu Mehman Hüseynov oxşamır axı. Mehman bizim məhəllənin uşağıdır, onu oxşamır. Mehman Hüseynov? Bəli. Jurnalist Mehman Hüseynov? Bəli. Tanıyırsınız Mehman Hüseynovu? Onun anası məndən işləyib. Bu şəxsi tanıyırsınız məsələn? Yox. Mən savadsız adamam. Dördüncü sinif. Mehman Hüseynovdur deyəsən. Mehman Hüseynov, bayaqki Mehman Hüseynov. Blogger. Bəs bu kimdir? Bu deyəsən Roza Zərgərinin oğluna oxşuyur. Deyəsən George Washington'dur. George. Bu qalib gəlib, yəni bu keçib, mən yekunlara baxdım, yəni bu keçib, ancaq o qalib qırağıdır. Halbuki mən onu daha çox tanıyıram, yəni fəallığına görə bilirim. Səs verməyə getmişdiniz bəs? Bəli, bəli. Bu şəxsi tanıyırsınız? Yox. Bəs bu şəxsi? Mehmandır. Soyadını bilirsiniz? Mehman Hüseynovdur, qonşum, anam gülün qonşusudur. Bu şəxsi tanıyırsınız siz? Baxın, yaxından baxın. Yox. Bəs bu birini? Yox, heç birisi. Kimdir onlar? Bunlar dünən Qaraçuxurdan namizədliklərini irəli vermiş Azərbaycan gəncləridir, bələdiyyə seçkilərində. Bu şəxsi tanıyırsınız? Yox. Bəs bu birini? O, jurnalist deyil ki, oğlan. Nəsə elə bir... Bu George Qafarovdur. Hə, yox, onda səhv salmışam. Bu, Mehman Hüseynov. Hə, elə bildim, onu oxşatdı Mehman Hüseynova, hə. Tanıyırsınız Mehman Hüseynova? Belə eşitmişəm.